eyni zamanda bizim bir əməkdaşımız Orxan, Oyan Azərbaycan komandasının Xəzər ailəsinin yeganə fiziki məhdudiyyətli əməkdaşıdır. Və o da düşündü ki, bu gündə məhz o, 20 yanvar hadisələri yaşanan zaman bu faciədə fiziki məhdudiyyətli olmuş bir qəhrəmanı ilə bizi tanış etsin. Yəni, o bilməzdi ki, Orxan anadan gəlmə fiziki məhdudiyyətlidir, amma onun qəhrəmanı bilməzdi ki, məhz 20 yanvar bu qanlı faciə günü fiziki məhdudiyyətliyə məruz qalacaq. Və elə, dəyərli izləyicilərimiz, sizi də onunla Orxanın simasında tanış etmək istəyirik. Qanlı yanvarın canlı şahidi olan və yaralanaraq fiziki məhdudiyyət qazanan, azadlıq uğrunda vuruşanlardan biri də Arif Məhərrəmovdur. 20 yanvar faciəsini hər birimiz ürək ağrısı ilə xatırlayırıq. Elə azadlıq uğrunda mübarizə aparanlarla çiyin-çiyinə vuruşan Arif bəy üçün də faciəni xatırlamaq heç də asan deyil. 20 yanvarla bağlı bu, hər dəfə o danışanda həmin onlar bir daha gözümdə canlanır, bir daha o günləri yaşamış oluram. O vaxtı 20 yanvar dövründə, yəni Milli Azadlıq Hərəkatında xalq qaynadı, xalq coşdu və deyir, süd qaynayanda ən yaxşı keyfiyyətini üzə verir. Bəli, bax, üzə çıxan xalqımın dəyərli oğulları öz sözünü qanı bahasına bir tarix yazdılar. Mən yoldaşımla xıda süsləşib gedəndə dedim, məni dirikən xatırlamayın. Amma hələ ki, sağam, kaş ki, mən vətən xalq yolunda şəhadətə ucala biləydim. Yerdən belə bayrağı, qara bayraqla, üçəyin bayrağımla belə püşdüm, belə həm içimə basırdım, hava da soyuq idi. Yaxam da belə bağlıydı. Belə dörtdüm sinəmə və cümdüm onun üstünə. Və şığırdım, elə bil ki, bir, necə deyim, canavar kimi, bax onu didmək, parçalamaq, bax, hər dəfə də yuxumda həmin o anı, o səhnə yadımdadır. Mən onu ağır yaraladım, onu öldürmək həddinə çatanda mənim boyum baş nahiyəmdən ağır bir zərbə vurdular. Elə o zərbə vuranda hiss elədim ki, ölürəm. Bircə baxdım ki, bayraqlarım sinəmdədir. Elə bir arxeyincə gözümü yummağa başladım. Qardaşı Qarabağ döyüşlərində şəhid olan Arif bəy, gənclərimizin hər an vətən üçün canından keçməyə hazır olduğunu qeyd etdi. Bizim mərdlik nümunəsi göstərən ordumuz var. Rəşadət göstərən ordumuz artıq bir neçə ərazilərimizi boşaltdı. Vətənpərvər prezidentimiz olan İlham Əliyevin əmri, onun döyüşçüləri zəfərə hazırlanmağı bu artıq onu göstərir ki, zəfər qələbəmiz heç də uzaqda deyil. Vətənimizin müstəqilliyi və ərazi bütövlüyü uğrunda canlarını fəda etmiş şəhidlərimizin əziz xatirəsini yaşatmaq və qəhrəmanlıq göstərərək fiziki məhdudiyyət qazananları hər zaman yad etmək hər birimizin vətəndaşlıq borcudur.